korporasiyası Azərbaycanda pərakəndə satış şəbəkəsini və təklif olunan xidmətlər sayını genişləndirir. Sony korporasiyası Azərbaycandakı fəaliyyətini fəal şəkildə genişləndirməklə ölkə paytaxtının yüksək işgüzar potensialından faydalanmaq niyyətindədir. Bu haqda media nümayəndələri üçün keçirilən tədbirdə bildirilib. Sözügedən tədbir çərçivəsində iştirakçılar Sony brendine məxsus bir neçə qlobal yeniliklərə dəyərləndirmək imkanından yararlanıblar. Tədbirdə çıxış edən Sony Middle East şirkətinin rəhbəri Satoru Arayı bildirib ki, qurum Azərbaycanda fəaliyyətini genişləndirməyə şaddır. Bakının mövcud işgüzar potensialı Sony üçün yaxşı perspektivlər nümayiş etdirir və məhz buna görə də sözügedən bazarla bağlı böyük planlarımız var. Diqqətə çatdırılıb ki, şirkətin yerli satış şəbəkəsi müştərilərin tələblərinin təmin edilməsinə yönəlib və bazarda Sony məhsullarına tələbin yüksək olduğunu nəzərə alaraq, Azərbaycanda daha çox populyar məhsulları təklif edilir. Sonda da qeyd edilib ki, Sony Middle East şirkətinin nümayəndələri 2016-cı ilin aprelinədək şirkətin yerli satış nöqtələrinin sayını 6-dan 18-ədək artırmağı planlaşdırırlar. Jalə Bayramlı, Tofiq Rəfailoğlu, Orxan Elxanlı, Səs TV.